illərlə fəaliyyət göstərən Qəbələ Xalq Teatrına nə vaxt status veriləcək? Bilmək istəyirəm ki, ölkəmizdə plagiatla necə mübarizə aparılır? İnsanın yatarkən xoruldaması nə ilə əlaqədardır? Uşağa düzgün şəkildə yox necə deyilməlidir? Bir ideyanı uğurlayıb öz adından təqdim etmək plagiatçılıqdır. Günümüzün aktual probleminə tərif verə bilsək də, hələ ki onun qarşısını tamamilə almaqda güçsüzük, amma mübarizə davam edir. Bilmək istəyirəm ki, ölkəmizdə plagiatla necə mübarizə aparılır? Plagiatla bağlı mübarizə aparan orqan bizik, bilavasitə müəllif hüquqları agentliyi. Onun üçün bizim böyük təcrübəmiz yığılır. Təəssüflər olsun ki, plagiat çoxdur. Siz bilirsiniz ki, hüquqların pozulması iki növ olur. Adətən deməli, hüquqlar pozulur, əmlak hüquqları, yəni qeyri-qanuni istifadə gedir. Buna çox vaxtı piratçılıq da deyirlər. Amma o zaman ki, tutaq ki, kiminsə əsəri digəri tərəfindən mənimsənilir, ya da onu məcbur eləyir orada, adını yazsırsın və s. Buna plagiatçılıq deyir. Plagiatçılıq olanda, faktı olanda, istər müəllifin şəxsi hüquqları, istər əmlak hüquqları da pozulur. Və plagiatçılıq üçün mübarizənin müxtəlif yolları var. Siz bilirsiniz ki, bizim bununla bağlı olaraq 960 nömrəli qaynar xəttimiz var. Misal üçün, ötən il, 2014-cü ildə, 1200-dən artıq adam bura müraciət edib. Burada cürbəcür məsələlər olub. Amma plagiat faktları da olub, şübhəsiz ki, biz onları araşdırmışıq. Bir neçə məsələ elə olub ki, elə bizdə həll olunub, agentlik səviyyəsində elələri olub ki, biz müvafiq nazirliklərə göndərmişik, dərsliklərinə bağlı o qrifləri plagiat olan kitablarda ləvəl etdirmişik və s. Və lakin elələr olub ki, məhkəmə vasitəsilə mövqeyimizi ispat eləmişik. Ən çox müraciətlər onunla bağlıdır ki, müəlliflik hüququnu əhali bir tərəfdən o qədər də bilmir müəlliflər. Açıq danışaq. Baxmayaraq ki, biz son 5 ildə işlərimizi gücləndirmişik. Əqli mülkiyyət, mədəniyyəti formalaşdırmaq işlərimizdə. İndi onlarla konferans keçirdirik, dəyərimi məsələlər keçirdirik. Hətta smart klasımız var, sinifimiz var. Harada müəyyən kateqoriyalı hüquq sahibləri öyrədirik və s. 60 xətti ilə istər bizim yanımıza gəlirlər, istərsə də elektron xidmətlərimiz var bizim, oradan sual verirlər. Bilirsiniz də, bizim biz 5 elektron xidmət və elektron hökumət portalına qoşulan bir struktur. Amma o ki qaldı, hüquqların pozulması ilə. Ən çox hüquqlar hal-hazırda təəssüflər olsun ki, elm sahəsində pozulur, ən çox. İkinci və kitablarda, ikinci yerdə musiqi əsərlər gedir. İllərlə fəaliyyət göstərən Qəbələ Xalq Teatrına nə vaxt status veriləcək? Xalq teatrlarının əsas özəlliyi ondan ibarətdir ki, bu xalq teatrlarında müxtəlif peşə sahibləri, müxtəlif insanlar bölgələrdə, Bakı şəhərində işdən sonra, iş fəaliyyətindən sonra bu işlə məşğul olurlar. Yəni, bu bir xobbi deyə bilərik. Ara sıra belə bir təşəbbüslər olur. Xalq teatrlarının deyək ki, dövlət statusu verilməsi ilə əlaqədar olaraq müraciətlər olur. Cənab Nazirin regionlarda keçirdiyi qəbullarda bu cür məsələlərlə biz rastlaşırıq. Ancaq bu müəyyən tələblər var. Teatrın peşəkar olması üçün, dövlət statusu alması üçün müəyyən tələblər var. Bu teatrın təbii ki, çox gözəl, böyük repertuarı olmalıdır. Bu teatrın peşəkar aktyorları olmalıdır. Bu teatrın böyük tarixi olmalıdır. Demək istəyirəm ki, yəni müəyyən maliyyə vəsaiti tələb olunur. Ona görə bu teatrın maddi texniki bazası olmalıdır. Yəni bu nöqtəyə nəzərdən təbii ki, müəyyən prosedurlar gözlənilməklə gələcəkdə əlbəttə ki, bu teatrların dövlət statusu alması imkanları var. Bir çox teatrlar təbii ki, vaxtı ilə deyək ki, peşəkar olmayıblar, sonra onlar dövlət statusu alıblar. Və bu nöqtəyə nəzərdən bizə o müraciətləri belə qiymətləndiririk. Biz tutaq ki, mütəxəssisləri göndəririk, onların repertuarlarına baxır, onların tamaşalarına baxır. Və ondan sonra tutaq ki, biz müvafiq qərar qəbul. Onu demək istəyirəm ki, son illər belə bir presidentin olmayıb ki, hansısa bir xalq teatrını biz dövlət statusu vermişik. Yəni, daha doğrusu, hökumət bu statusu verir, biz vermirik. Biz yalnız bu təşəbbüsdə buluna bilirik. Bilmək istəyirəm ki, uşağa düzgün şəkildə yox necə deyilməlidir.
Valideynlərə kaprizli uşağın yox demə qaydasını izah edin. Valideynlər, əgər bir uşaq gəlir bir şeyi istəyirsə, bir əşyanı istəyirsə, valideyn onu vermirsə, uşaq ağlayır. Və valideyn onun ağlamasına dözə bilmir, əşyanı götürür, uşağa verir. Artıq uşaq ikinci dəfə gəlib onu necə istəyəcək? Ağlayaraq. Artıq o uşaq da vərdişə çevrilir. Uşaq bilir ki, mən ağlayanda anam bunu verəcək. Və uşaq hər dəfə eyni şeyi təkrar eləməyə çalışır. Manipulyasiyanı alır öz əlinə. Ona görə uşaq, konkret uşağa valideyn. Məsələn, bu stəkan burada durub. Bu aşa bilər. Bunu götürürük, aparırıq, qoyuruq qırağa. Yəni, bunun aşmasını əngəlləyirik. Konkret yox demirik uşağa. Ancaq yox dediksə də, həmən bu yoxu hə etmirik. Əgər uşağa olmaz deyib, sonra isə onlar edəndə, o uşaq həmişə bu vərdişə öyrənir. Anam olmaz deyir, ağlayacam və yaxud da qışqıracam, sonra onlar eləyəcək. Uşağın inadını qırmaq üçün, məsələn, həmin əşyanı bir müddət verməyin uşağa. Uşaq ağlayacaq, artıq görəcək həmin əşya verilmədi, sakitləşəcək. Valideynlər ən əsası bu ağlamağa dözə bilmirlər deyə, məsələn, tez-tez verirlər və uşaqda bu artıq vərdişə çevrilir. Vərdişə çevrildikcə hər dəfə istəyir və alır. İstəyir və alır. Bundan başqa da nəyi nəzərdə tutun? Valideyn elə bir özünü konkret əvvəldən olar və olmazı uşağa başa salmalıdır. Bəzən uşaq gedir, əlini hər hansı bir cərəyana uzadır. Valideyn olmazı necə deyirsə, uşaq artıq qorxaraq ağlayır. Valideyn əslində onu çəkib də, yox, ora olmaz deməlidir. Valideyn qışqıraraq həmin uşağa təsir etməməlidir. Çünki qışqıraraq uşağa təsir edəndə sonra artıq valideyn qışqırsa belə uşaq bunu normal qəbul eləyir. İnsanın yatarkən xoruldaması nə ilə əlaqədardır? Əgər statistika ilə desək, böyük bir ölümlərin qismin xorultu ilə bağlıdır. Bu, şişirtmədən deyirəm. Xorultu ümumiyyətcə nədir? Xorultu biz həmişə fikirləşirik ki, kimsə yatır, səs bıraxır, biz onu xorultu deyirik. Əlbəttə ki, səs deyil xorultu. Xorultu xəstəlik kimi. Biz onu o xoruldamağının səbəblərin ki, nəyə gətirir fəsadlara, biz ona deyirik. O mexanizm ki, yaranır, biz ona xoruldu deyirik. Xorulduyan insan, insanda həmişə gecə yatanda nəfəs kəsilmə var. Hətta elə olur ki, bir dəqiqə ərzində bu insan nəfəs almır. Yanında yaşayanlar qorxurlar, başlayırlar oyatmağa, o dərəcəyə çatır. Təxminən 25-30% hallarda belə xəstələr oyanmır. Nəfəs yollarında bir müayinələr əmələ gəlir. O, burunda da ola bilər, boğazda da ola bilər, dilinin kökü hətta böyük ola bilər. Bunlar elə patologiyadır ki, biz lor cərrahlar onları tam müsbət effektlə aradan götürə bilirik, amma səbəbləri başqa səbəblər də var. Bizə aid olmayan, cərrahlara aid olmayan səbəblər. Nə? Artıq çəki. Xəstənin artıq çəkisi. Pi bircə qarında və başqa nahiyələrdə yığılmır. Pi nəfəs yollarının, selikli qışasının altında da yığılır. Bu da gəlir nəfəs yollarını tutur. Əməliyyat edirsən, düzdür, çox vaxtı nəticə alırıq. Amma bəzi halları ala bilmirik. Nəyə görə? Arıqlamayıb. Biz onu şərti qabaqdan qoyuruq, arıqlamalısa. Ancaq kompleks yanaşanda biz effekt alırıq. Qastroezofageal refluks, mədədən turşu sıçrayı boğaza qırtlağa, bu da xorultuya gətirir, çıxarda bilər. Sigaret, yorğunluq, bəzi dərmanlar ki, o əzəllərin boşalmağına, ümumiyyətcə, sakitləşdirici dərmanlar, bəzi sakitləşdirici dərmanlar da bunu gətirir, çıxarda bilər. Xorultu ilə əziyyət çəkən insanların hamısına 100-100 kömək eləmək olar. Ya konservativ, ya cərrahiyyə. Konservativ müalicə də bir cədənədir, başqa müalicəsi yoxdur. O da CPAP terapiyadır. CPAP terapiyaya xüsusi bir aparatdır, ondan yatır, yüksək təzyiq altında oksigen verilir nəfəs yollarına. Bu, belə deyək də, ölümdən insanı qutarmaq üçün bir əlac, bir üsuldur. Piyadanı vuran sürücü hadisə yerindən qaçırsa, onun cəzası ağırlaşırmı? Bu suala növbəti buraxılışda cavab tapacaqsınız. Bizi izləyin.